Bugün gün orta saatlerinde paytaxtın Ermanov rayonu Əl-Əşrəf Əlizadə küçəsi 61 ünvanında yerleşen 17 mertəbəli yaşayış binasının 9-cu mertəbəsində yangın baş verib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin və Xüsusi Riskli İxlas Etmə Xidmətinin müvafiq qüvvələri dərhal hadisə yerinə yollanaraq yangına müdaxilə ediblər. Yağın üç otaqlı mənzildə baş verir, sahəsi 85 kvadrat metrdir. Yağının tam ümumi sahəsində 20 kvadrat metr sahədə yağın olub mətbəxində. Mətbəxin yanar konstruksiyaları yanıb əşyalarla bir yerdə. Yağına səbəb araşdırılacaq, evdə deyilənə görə kirayışın olub, evdə olmayıb. Yağın zamanı heç bir xəsarət alan olmamışdır, hal-hazırda yağın söndürür.